Bu gecə Ramazan ayının 21-ci gecəsi. Neçə hadisə üst-üstə düşür. Bir budur ki, Qədir gecəsinə ehtimal olunan gecədir. Ramazan ayının 21-ci gecəsi. İkincisi budur ki, Hz. Əlinin şəhadət gecəsidir. Hz. Ələyləssalamın şəhadət gecəsidir. Bu gecələr, bu günlər Ələyləssalama bağlıdır. Ələyləssalamın adı ilə bağlıdır. İstəyirəm bu gecə əvvəl Hz. Ələyləssalam barədə danışaq. Daha doğrusu, keçən gecə 19-cu gecə yadınızdadırsa, deyirəm, Ələyləssalamın -əl qılıncınla vurulan gecəsi idi. Və bu gecədə Ənəliəssalam dünyadan köçür. Bu 48 saatdan az vaxtda Hz. Ələyləssalamla -əl Bir neçə insanlar görüşür. Həlaləsinamın bir neçə insanla görüşü var bu gecə. Və o görüşdüyü zamanda da qısa-qısa sözləri var həzrətəlinin. İstəyirəm bir neçə cümlə o sözlərə işarə eləyim ki, orada almalı dərslər var o sözlərdən. Hər biri bir dərstir Əl-Ələsinəmun əməlləri son anında sanki Əlinin nuraniyyəti lap çoxalıb bu gecələrdə çünki ömrünün ən axırıncı gecəsidir. Necə İmam Hüseyn ağanın bütün fəzilətləri daha çox Aşura gecəsində zuhur elədi, Ənələsinəmun da fəzilətləri daha çox bu gecələrdə zahir oldu, özünü göstərdi. Ənələsinəma zərbət dəyən kimi ilk görüşü İbn Mülcəm ilə olur. İbn Mülcəm kimdir? O adam diləki Əl-Ələyhisəlamı qılıncla vurdu. Elə ki Əl-Ələyhisəlamı qılıncla vurdu, onu tutdular, gətirdilər Hzrət Əlinin yanına. Hzrət Əli məscidin mihrabının yanında uzanıb öz qatilini tutub gətirdilər yanına. Elə ki gözü ona sataşdı Əl-Ələyhisəlamın. Dedi sən böyük bir cinayət elədin, böyük bir iş gördün. Dedi mən sənə məgər pis imam olmuşdun, məni vurdun. Mən sənə pis imam idim. Buyurur, məcər mən səninlə mərhivandırdım və sənə ehsan və yaxşılıq eləmirdim. Məndən yaxşılıqdan başqa nə görmüşdün ki, sən bu işi gördün? Bir halda ki, mən bilirdim sən mənim qatilimsən, amma yenə də yaxşılığımı əsirgəmirdim səndən. Mən bilə-bilə ki, sən məni öldürəcəksən, ancaq sənə yaxşılıq və ehsan elirdim. Mən sənə yaxşı imam ola-ola, sən məni niyə öldürdün? Niyə vurdun məni? İstəyir səbəbini bildirəki niyəsən İmamın qatili oldun və o səbəbi 21-ci əsrdə biz də görə bilək. O adamın İmam Ələləsəlamı -əl vurmasının səbəbi nədir? Onun bir səbəbi var idi. O da cəhalət və nadanlıq idi. Əlinin qatili cəhalət və nadanlıq idi. İnsanə cəhalət bir yerə gətirib çıxardır ki, imamının qatili olur. Ən böyük dərd cahillikdir, adanlıqdır. Ən böyük dərd. Nə qədər Quran deyir: "Əfəlatə təgılun, məcər düşünməzsiz, məcər başa düşməzsiz." İnsanı qınamaq istəyəndə deyirsən, düşüncəsizsən, düşüncən yoxdur. Bir dəfə görürlər İsa əleyhissalam qaçır. Allahın peyğəmbəri. Hz. İsa qaçanda Sorusullar ey Allah'ın peygamberi hara qaçırsan? Buyurur nadanın əlindən qaçıram, cahilin əlindən qaçıram. Ölləri diriltdim mən, ölümcül xəstələrə şəfa verdim, amma nadanla bazarmadım, cahillə bazarmadım. Cahili başa sala bilmədin. Cəhalət elə xəstəlikdir ki, onun əlacı yoxdur. Əlinin qatili ən inadkar cahil idi, ən inadkar nadan idi və keçən illər demişük, məhz bu gecə gəldi Ələyləssəlamı vursun o niyyətlə ki, savabı çox olsun, qədir gecəsi. O o işi savab bilirdi. Qurbətən ilallah Əliyə zərbə vurdu. Bu gecə bağışlanma gecəsidir, istighfar gecəsidir, tövbə gecəsidir. Bu gecə Əlinin şəhadət gecəsidir. Ana istir daxil oldum. Peyğəmbərin yanına gördüm Əliyini qucaqlayıb bağlayır. Dedi məyə Rasulullah, niyə bu qədər ağlayırsınız? Dedi mən ağlayıram məndən sonra ümmətin ürəyində olan kim hamısı Əliyə qarşı yönələcək. Dir ki peyğəmbərin hədisidir. Heç bir peyğəmbərə mənim qədər əziyyət verməyiblər bir alim təhqiq elirdi. Axı peyğəmbərlər olub diri-diri yandırıblar. Peyğəmbərlər olub quyunun içinə atıb öldürüblər. Niyə peyğəmbər deyir? Heç bir peyğəmbərə mənim qədər əziyyət verməyiblər. Də di cavabı məncə budur. Budur ki, peyğəmbər baxırdı yaxın adamlarının üzünə. Onların başına gələcək şeyləri görürdü rəy yanırdı. Baxırdı Fatimənin üzünə, onun üzünə dəyən sihrini və üzünün göyərməsini görürdü peyğəmbər baxırdı Əl-Ələsinin alnına ora dəyan qılınc zərbəsini görürdü. İmam Həsənin dodağına baxıb zəhərlənməsini görürdü. İmam Hüseynin boynuna, boğazına baxıb qılıncla başının kəsilməsini görürdü. Ummü Sələmə deyir, yatmışdı peyğəmbər. Hüseyn daxil oldu, balaca uşaq idi. Gəldi, çıxdı Peyğəmbərin qucağına yuxudan oyandı, gözünü açan kimi Hüseynin sinəsindən boğazından öpdü. Dedim: "Ya Rasulullah, üzr istəyirəm, uşağı buraxdım sizin yanınıza." Deyəsən, narahat olduz. Dedi: "Yox, ummu sələmə, nizələrin, oxların yerini öpürəm." Ramazan ayının xütbəsini oxuyur. Şərbanın axırıncı cüməsində Cərbanın axır cüməsidir. Birdən Ramazan ayından danışan peyğəmbər başladı ağlamağa. Əlinin də taqəti yoxdur peyğəmbərin göz yaşına dözməyə. Gəldi qabağa dedi: "Mayub ki ya Rasulullah, gözün ağlamasın ya Rasulullah. Səni ağladan nədir?" Dedi Əli: "Sənə ağlayıram. Səni bu ayda ümmətin ən bəd vəxt adamı öldürəcək." Elə bil görürəm alnının qanı axıb saqqalını kırmızı renge boyuyor. 30 yıl peygambersiz yaşadı ve 30 yılda evine hüzum elədiler. Zehranı gözünün kabağında vurdular Əl Aleyhisselamın. 30 il özü deyir ki, mən gözümdə tikam boğazımda sümü olan kimi qaldım. Ona görə keçən gecə başına zərbə dəyəndə dedi fuzdə rəbbil kəbə and olsun kəbənin rəbbinə necat tapdın Cəhranı dəfn eləyəndə rəza oxudu başının üstündə dedi Zəhracan qorxuram səndən sonra ömrüm çox ola Səndən sonra yaşamaq çox çətindir mənim üçün Əsfəğ deyir gəldim başının üstünə Ağanı elə vəziyyətdə gördüm, alnında olan dəsmalla üzünün rənginin fərqi yox idi. Sarı dəsmalla üzünün sarısı seçilmirdi. Əliyini bu vəziyyətdə görəndə Əsbəğ deyir: Özündən aslı olmadı, yıxıldım yerə. Sürünə sürünə gəldim, üzümü qoydum ağanın ayaqlarına, öptdim, ağladım. Mən ağladım, ağa gözün açdı, baxdı dedi Əsbəğ: And olsun Allah'a, cənnətə gedirəm. Ağlama. Dedim axı bilirəm cənnətə gedirsiz amma bizi başsız qoyub gedirsiz. Dedi Əsbəğ ağlama amma ağlayırsan da elə ağla ki Zeynəb eşitməsin. Dirdə alnımın yarasını bərk bağlayın. İstəmirəm Zeynəb görə. Ya Əmirəl-Müminin gələrdin Kufəyə. Zeynəb kəcavənin üstündə Birdən gördü uşaqlar nəsə işarə eləyir barmağı ilə. Kəcavədən baxanda gördü qardaşı Hüseynin yaralı başı Nizədə. Hər tərəfdən daş vururlar, Hüseynin ağlını paralayırlar. Rügeyə atayından seçdi bibi Ata Hüseynin başı da Nizədə Quran oxuyur. Ələ lanətulloh aləl qəumiz zalimin.